Sufyan Əs-Səvri rahimehullah buyurur ki: "İn laqita Allah Taala bi 70 zamban fima baynaka wa bayna Allah ahwanu alayka min an talqahu bi zanbin wahidin fima baynaka wa bayna al-ibad." Gör nə deyir. Sənin üçün Allahın qarşısına onunla öz aranda olan 70 günahla çıxmağın daha yüngüldür, nəinki səninlə qul arasında olan bir günahla çıxmağından. Subhanallah, görün nə deyir. Yəni, Sufyan Əs-Səvri rahimehullah demək istəyir ki, qul haqqı daha təhlükəlidir. Ona görə deyir ki, sənin Allahın qarşısına 70 günahla çıxmağın, hansı ki bu günahlar səninlə Allah arasındadır, bu deyir, daha xeyirlidir, nəinki bir günahla çıxasan və o günah səninlə qul arasında olsun. İxlasla.com saytı tərəfindən təqdim olundu.